Bugün Bakı Apellyasiya Məhkəməsində Qarabağa dəstək yürüşündə təxribat törətməkdə ittiham olunan növbəti qrupun şahidlərin dindirilməsi üzrə məhkəmə prosesi keçirilib. Məhkəmədə şahidlərin əksəriyyəti öncədən verdikləri ifadəni dəyişdirərək ittiham olunan şəxslərin günahsız olduğunu bildiriblər. Qeyd edək ki, digər şahidlərin dindirilməsi üzrə növbəti məhkəmə prosesi 16 aprel 13-da təyin olunub. Bugün Qarabağ məhbuslarından mənim də təmsil olunduğum qrupun 12 nəfərin məhkəməsi oldu. Məhkəmə yenə zərər çəkənlərin və şahidlərin ifadələri ilə davam elədi. Belə bir hallar oldu ki, şahidlərdən bir neçə nəfəri əvvəl istintaqa verdiyi ifadələrdən imtina elədilər. Bildirdilər ki, onlar bəziləri dedi ki, bilməmişəm, qol çəkdiriblər və başqa səbəblərlə izah elədilər. Və normal, belə deyək də, olduğu kimi izahat verdilər. Bəziləri isə elə əvvəlki qaydada, yəni prokurorluqda qol çəkdirildiyi qaydada izahat verdilər. Yəni, proses normal gedir. Yəni, nə mənəm, nə digər bizim 12 nəfər bu qrupun üzvlərindən, nə bizdən eyni qrupda olmayan, amma ümumi Qarabağ məhbuslarından əslində heç kimin əleyhinə heç bir konkret ifadələr yoxdur. İttiham tərəfinin əlində əslində heç bir sübut yoxdur. Bizim bütün o şahid ifadələri də, o zərər çəkənlərin ifadələrindən də görünür ki, Qarabağ məhbuslarının hamısı tam təqsirsizdir. Yəni, burada heç bir konkret məsələdə ittiham olunmuruq. O danışanlar da ümumi sözlər danışır. Misal üçün, büyük biri mənim əleyhimə ifadə verənlərdən biri belə ifadə verirdi ki, bir nəfər yaxınlaşıb ona nəsə deyirdi, gedirdi. Və o istiqamət verdi. Deyir mi, bəlkə mən ona anekdot danışırdım, sən nə bilirsən, mən ondan nə danışırdım və s. Yəni, ümumilikdə növbəti məhkəmə iclası təyin olundu 16-sı saat 10:30-a. Bugün növbəti, yəni iclasda da şahidlərin və zərər çəkənlərin yerdə qalan hissəsi ifadə verəcək. Hələ proses bu istiqamətdə gedir. Şahidlər və zərər çəkənlər tam ifadə verib qurtarmayıblar. Bir neçə nəfər qalıb, onlar da yəqin ki, növbəti məhkəmə iclasında qutaracaqlar. Əslində, həqiqətən də burada bir fakt təşkil necə eləyə bilərlər? Biz orada heç bir, belə deyək də, qanunsuz hərəkətə yol verməmişik, sakit gəlib bir qıraqda durub baxmışıq. Bəzi şüarlara biz də qoşulmuşuq, bəzilərin heç qoşulmamışıq. Yəni, orada 50 mindən artıq adam var idi, 30-40 min, 50 min adam var idi. Yəni, bizə əgər cinayət eləmişiksə, onlar deyilib. Amma söylükdə orada ancaq vətənpərvər şüarlar olub, mənim açıqlamalarım da var, digər dostlarım da orada heç bir təqsiri yoxdur. Bu məhkəmədə sübut eləyir onu. Yəni, onların bəzi o quraşdırılmış, belə deyək, o şahid ifadələrdə, zərər çəkən ifadələrdə, o zərər çəkən deyəndə orada hamısı polislərdir. Orada da hamısı ümumi sözlər, yəni heç bir konkret məsələ yoxdur. Bunlar oradaydılar, bir qrup aktiv qrup var idi. Bu aktiv qrup nə inirdi, nədə aktivlik göstərdilər, heç bir bunu əsaslandıra bilmirlər fikirlərin ki, bunlar nə inib, bax, aktivlik eləyib, nələr eləyiblər. Yəni, hamısı bəri başdan da görünür ki, ittiham tərəfinin ittihamları puçdur, heç bir hüquqi bazası, hüquq əsası yoxdur, tam təqsirsizdir. Sadəcə olaraq, bizi bu da əlavə bir işgəncədir ki, hər həftə gəlirik, məhkəməyə gedirik, bu da vaxtımız alırlar da, belə deyək. Əslində, çoxdan bu işə xitam verilib, hamı da, belə deyək, o yatdığımız müddətə görə də hələ biraz kompensasiyadan zaddan da versələr, məncə daha ədalətli olar. Gələcəkdə yəqin ki, bu barədə də istiqamətdə də işlərimiz olacaq. Artıq Avropa məhkəməsinə saxlanılmamaqla bağlı, vaxtında vəkillə təmin olunmamaqla bağlı, orada bizim hüquqlarımız pozulmuşdu, istintaq təcridxanasında telefona çıxmaqla bağlı və s. ayrı seçkiliyə məruz qalmaqla bağlı artıq Avropa Məhkəməsinə müəyyən işlərimiz göndərilib. Yəqin ki, bundan sonra da pozuntular davam eləyəcəksə, onların da hamısına hüquqi qiymət veriləcək tərəfimizdən və vəkillərimiz tərəfindən. Asif bəyin dediklərinə bir mənalı qoşuluram. Burada məhkəmə zadı, əslində məhkəmə zadı olmamalıdır. Bizi tutanların hamısını özünü həbs edib məhkəməyə gətirməlidirlər. İlk növbədə bu belə olmalıdır. İkincisi, şahidlərin 99% gəlib şahid duranlar birinci istintaq, ilk istintaqda verdiyi istintaqı təsdiqləmirlər. Onlar deyir ki, biz burada ifadə veririk, orada müəyyən atmosferdə olublar. Görünür ki, bura məhkəməyə ümid yeri kimi baxırlar ki, burada heç olmasa haqq-ədalət yerini tapar. Və böyük bir fürsət düşüb məhkəmənin əlinə ki, yerlə yeksan olan,
nüfuzunu heç olmasa bizim işdən istifadə edib ədalətli aparsınlar, biraz nüfuzların geri qaytarsınlar. Heç olmasa 50%, əllərinə də böyük bir imkan düşür. Biz Qarabağa azadlıq dediyimizə görə həbs olunmuşuq, bu bilmə ən əsas. Milli məclisə girənlər çöldə, keftə, milli məclisə girməyənlər biz şəxsən ilə AXCP-nin üzvlərinə qarşı qərəzidirlər. Bizi tutub atıblar içəri. Bu qədər bəhs etdi. Sadəcə biz Əlkərimin yanındayıq, partiya məsuliyyətimiz var. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.